biz uşaqlara toyunda deyərək başlayan arzularımızla böyüdürük. Onların sevdiyi bir geyim əyinlərində görəndə mütləq valideyn deyir ki, gəlinliyini geyinəsən. Xüsusilə qızları bu cürə biz yönləndiririk və bəlkə fərqindəyik, bilərək edirik. Bəlkə heç fərqində deyilik ki, bütün bunlar onun düşüncəsinə, artıq bir müti böyüməsinə, artıq valideynin ailə ilə bağlı verəcəyi istənilən qərarı gözü yumulu qəbul edilməsinə sövq eləyirik. Tamamilə doğru buyurdunuz. Mən bir şey qeyd etmək istəyirəm. Belə bir el məsəli var, deyir, ot öz kökü üstə bitir. Maariflənməmiş valideynlərin mütəmadi evdə böyütdüyü övlad, istər oğlan, istər qız olsun. Təbii ki, bu əgər cinsi tərbiyə də ala bilmirsə, heç ondan söhbət gedə bilməz. Bu ailədə o qədər işgüzar olur. Bunun müəyyən bir yeniyetməlik yaşı gəlir, bunun hormonları inkişaf edir. Bu adamda qəribə bir istəklər formalaşır, amma bu bilmir ki, bu istəyin adı nədir. Və bu istəyi özü istədiyi istiqamətdə inkişaf elətdirir. Kiməsə vurulur, kimisi sevir, yaşından asılı olmayaraq. Bu onun atası yaşda bir şəxs ola bilir. Bu qonşuda həqiqətən də 3-4 dəfə boşanmış, ailə qurub boşanmış bir şəxs ola bilir. Çünki onun bu haqda məlumatı yoxdur. Çünki ailənin başı qarışır işə, əkinə. Bu insanın da istək və marağı ailə qursun, bişirsin, yusun, yığışdırsın, özünü təsdiq etsin. Və mən bir şey də qeyd etmək istəyərdim ki, bayaq siz və Elvin bəy də qeyd elədi cəzalandırma sistemi ilə bağlı və siz də sual verdiniz ki, maarifləndirmə işi, yəni həqiqətən də geniş aspektdə aparılırmı? Mən deyərdim ki, biz ilk öncə, ilk maariflənməni daha geniş aspektdə aparaq, məsələn, bu təbliğatımızdır. Təbliğatın da aparılmağını mütəxəssis olaraq bir tövsiyəm olardı ki, necə ki, biz deyirik, tütün istifadəsi ziyandır və o tütünün istifadədən ziyanlığını biz efirdə onu o qədər gözəl şəkildə təqdim olunur ki, o ciyərləri, ağ ciyərə necə təsir eləyir mənfi. Və bunun təsirinin, bunun fəsadlarını ilk öncə göstərmək lazımdır ki, yəni həddi buluğa çatan, hələ yeniyetməliyin o böhran dönəmini tam bitirməyən bir yeniyetmə, siz onu ailə qurmağa sövq elətdirirsiniz. Amma o nə anatomik, nə fizioloji, nə psixoloji cəhətdən buna hazır deyil. Və o doğuş zamanı övladınızı itirədə bilərsiniz. Bax, biz o maariflənməmiş, təhsili olmayan, həyata baxışı, tam fərqli olan, bəsit olan o valideynlərə müəyyən mənada bir öz təfəkkürlərinə yaxın tərzdə bir videoroliklər hazırlaya bilərik. Çox mürəkkəb deyil də, yəni sırf onların psixologiyasına yaxın. Və görün, bu təbliğat ilk öncə bundan başlayaq, mütəmadi orta məktəblərdə, məktəblərin dostu çox gözəl bir təklifdir. Onların gördüyü işlər o qədər möhtəşəm işlərdir. Bundan sonra əgər bu təbliğat da, bu maarifləndirmə işləri də özünü doğrultmasa, biz cəzalandırma və yaxşı, cəzalandırmada məndə belə bir sual yarandı. Niyə biz o həddə çatırıq ki, bu 18 yaşı, 16 yaşında biri hamiləliyi daşısın? Asan proses deyil. Və doğuşu həyata keçirsin, ondan sonra valideynlər cəzalansın. Axı, bu proseslər də var. Və düşünəndə ki, bu həddə çatana qədər maariflənmə işi xüsusi atalarla aparılmalıdır ilk öncə. Ayrıca, analarla, bəli, bu regionlarımızda olmalıdır, bölgələrdə olmalıdır. Ayrıca, ata və analar ayrı və sonra birlikdə.